Azərtac ilə Əlcəzair kütləvi informasiya vasitələri arasında əməkdaşlığın qurulması və informasiya mübadiləsinin aparılması ölkələrimiz haqqında daha obyektiv və dürüst məlumatların yayılmasına şərait yaradır. Bu fikirlər Azərtacın idari heyətinin sədri Aslan Aslanov ilə Əlcəzairin Azərbaycandakı səfiri xanım Salima Abdelhaqın görüşündə səsləndirilib. Səfirliyin təşəbbüsü ilə keçirilən görüş zamanı birgə layihələrin yaradılması, məlumatların operativ mübadiləsi məsələləri müzakirə olunub. Qonağa Azərtacın fəaliyyəti və dünya informasiya məkanında mövqeyi barədə məlumat verilib. Bildirilib ki, agentliyimiz bir sıra beynəlxalq və regional media qurumları çərçivəsində, o cümlədən İslam Əməkdaşlıq Təşkilatının Milli Xəbər Agentlikləri Birliyində Əlcəzair Xəbər Agentliyi ilə əməkdaşlıq edir. Bu münasibətlərin ikitərəfli müstəviyə keçirilməsi, Azərbaycan və Əlcəzairin aparıcı informasiya agentlikləri arasında əməkdaşlığın genişləndirilməsi, qarşılıqlı xəbər mübadiləsi hər iki tərəf üçün faydalı olar. Azərbaycanla bağlı məlumatları Azərtacın saytında ərəb və fransız dillərində əldə etdiyini deyən Salima Abdelhaq, agentliyin Əlcəzair haqqında da xəbərlər yaymasından məmnunluğunu ifadə edərək deyib ki, Azərtac ilə Əlcəzair xəbər agentliyi arasında daha sıx əlaqələr qurulmasını istərdik. Düşünürəm ki, xəbər mübadiləsinin üçüncü tərəf vasitəsilə deyil, birbaşa iki agentlik arasında aparılması önəmlidir, deyə diplomat bildirib. Görüşdə həmçinin informasiya sahəsində əməkdaşlığın perspektivləri, medianın inkişafındakı tendensiyalar və qarşılıqlı maraq doğuran digər məsələlər barədə də fikir mübadiləsi aparılıb. Gülşən Əkbərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.